Salam, əziz və dəyərli izləyicilər, bir daha hər vaxtınız xeyir olsun. Bugün biz sizinlə ikinci videomuzda görüşürük. İlk olaraq ikinci videomuzun başlanacağını Bərdə rayonunun Mollalı kəndindən Emin qardaşımızın həyətindən başlamaq istəyirik. Emin qardaşımızın həyətində bildiyiniz kimi, əziz izləyicilər, Azərbaycanımızın xeyirxah qəhrəman oğullarının maddi dəstəyi ilə Emin qardaşımız üçün ayaq yolu və hamam tikilir. Biz də o məqsədlə gəlmişik ki, tikinti ilə bağlı gedən işlərə sizlərə, siz dəyərli izləyicilərə çəkib göstərək. Emin qardaş, necəsən, nə var, nə yox? Çox sağ ol. Xoş gəlmişsin. Allah canını sağ eləsin. Xeyr, qardaşlarım, abadlarıma salamlarım çatırdım. Allah olan köməyin olsun. Allah olan balasını saxlasın. Amin, inşallah. Allah ölənlərinə rəhmət eləsin. Amin, inşallah. İnşallah sizin köməyinizlə yaxşı olar. Allahın Allahın köməyinlə və sizin köməyinizlə. İnşallah. Heç nə olur, sən də canın sağ eləsin. Çox sağ ol, eləmək. Ölənlərinə rəhmət. Ölənlərinizə rəhmət. Xoş gəlmişsiniz. Həmişə bizim qapıya siz kimi insanlar gəlsin. Çox sağ ol, təşəkkürümü bildirirəm. Deməli, əziz izləyicilər, hal-hazırda ustalar tikinti materialı almağa girdi. Emin qardaş ustalarla əlaqə saxladı. Qeyd etdilər ki, təxminən 15-20 dəqiqəyə gələcəyik. Və biz fürsətdən istifadə edib, vaxtımıza qənaət edərək Emin qardaş üçün və digər qardaş bacılar üçün göndərilən yardımları inşallah sizlərin nəzərinə çatdıracaq. İlk olaraq elə Emin qardaşımızdan başlayırıq. Emin qardaş, deməli, sonuncu dəfə deməli, hesabatımızdan sonra sizin üçün deməli, 5 nəfər şəxs maddi dəstək göndərdi. O insanları mən sizlərin nəzərinə çatdırmaq istəyirəm. Nə qədər vəsait göndərdi. Deməli, Emin qardaş, Rusiyanın Kazan şəhərindən bacımız, deməli, Astara rayonundan olan bacımız 2000 rubl göndərdi. Rusiyadan, Surqutdan Nəsimi Seymur Aqsu rayon sakinləri tərəfindən 1500 rubl göndərilibdi. Çox sağ ol. Rusiyadan Şəmkir rayonunun Tatarlı kəndindən bir qardaşımız, deməli, 1500 rubl göndərdi. Qardaş 500 rubl. İlhamə ana üçün 1000 rubl sizin üçün göndərdi. Növbəti şəxs yenə Rusiyadan Moskva şəhərindən Gəncəli qardaşımız 1000 rubl göndərdi. Və sonuncu səhs yenə Rusiyanın Sankt-Peterburq şəhərindən əslən Ağdam rayonunun Mərzili kəndindən olan bir qardaşımız 2000 rubl göndərdi. Əziz qardaşlar, əziz izləyicilər, əslən Ağdam rayonundan olan qardaşımız bizim hesabımıza dəfələrlə maddi yardım göndərdi Rusiyadan. Bildiyiniz kimi qardaşımız xəyəm işində evinə dəfələrlə yardım göndərdi. Rəsmi xala üçün də yardım göndərdi. İlhamə ana üçün də yardım göndərdi. Allah qardaşın canını sağ etsin. Amin. Qardaş qeyd edib ki, yəni yardımlarım inşallah davamlı olacaq. Deməli, Emin qardaş, gözəl insan. Sonuncu dəfə, bax, göndərilən 5 nəfər şəxsin göndərdiyi yardımın cəm məbləği, deməli, 2000, 3000, 4000, 5000, 6000, 7500 rubuldur. 7500 rublu biz əlimizdə olan 207 manatın üstünə gəldik. Bu da etdi 402 manat. Hal-hazırda sizin bizim hesabımızda 402 manatınız var. Və keçək, əziz izləyicilər, digər şəxslərə hələlik olaraq rəsmi xala üçün yardım göndərilməyibdi. Deməli, Elşən qardaş üçün, deməli, hələlik olaraq sonuncu dəfə biz hesabatda etdik. Deməli, hələlik olaraq Elşən qardaş üçün maddi yardım göndərilməyibdi. Və rəsmi İlhamə anamız üçün 2 nəfər şəxs maddi yardım göndərdi. Deməli, bir nəfər şəxs Rusiyadan Şəmkir rayonunun Tatarlı kəndindən, bayaq qeyd etdim, Emin qardaşa 1000 rubl göndərən qardaş 500 rubl göndərdi və sonuncu şəxs Rusiyadan Moskva şəhərindən Gəncəli qardaşımız 1000 rubl maddi dəstək olubdu. Cəm şəkildə İlhamə ana üçün 1500 rubl göndərilibdi. 1500 rublu biz İlhamə ana üçün əlimizdə olan 1335 manatın üstünə gəldik. Bu da etdi 1374 manat. Hal-hazırda İlhamə anamızın evinin tikintisi üçün əlimizdə 1374 manatımız var.
Deməli, əziz qardaşlar, əziz izləyicilər, Erşən qardaş üçün hələlik olaraq əlimizdə 566 manatımız var. Allah bütün cəmi yaxşı qardaşlarımızın, xeyirxah insanlarımızın canı sağ etsin, ömrün uzun etsin və artıq ustalarımız da gəlibdilər, ustalarımız da tikinti materiallarını alıb gətirdilər. Hal-hazırda usta salam, necəsiz, yorulmayasınız, əliniz qolunuz var olsun. Usta necəsiz? Biraz uzadın deyə zəhmət olmasa. Çox sağ olun, xoş gəlmisiniz. Yaxşı. Usta, qoy əvvəl öz iradlarımızı bildirək, yəni izləyicilərimiz tərəfindən. İzləyicilərimiz qəti tapşırıq veribdilər, göstəriş veribdilər ki, ustalarımıza ciddi tapşırıq olsun, tikinti ilə bağlı nöqsan verməsinlər. Bax, İnşallah yaxşı. Tikintidə bəzi nöqsanlar oldu. Bizə dərhal məlumat verildi ki, tikinti təcili olaraq dayandırılsın və ustaların buraxdıqları nöqsan, tikinti ilə bağlı buraxdıqları nöqsan bərpa olunsun, aradan qaldırılsın və yenidən tikintiyə başlasınlar. Onun üçün də xahiş edirəm, tikinti ilə bağlı həmişə diqqətli olasınız. Deməli, usta, aldığınız tikinti materialları nədən ibarətdir, xahiş edirəm, o barədə uzadan deyə zəhmət olun. Tok sistemidir, su sistemidir, kanalizasiya sistemidir, lambrindir, sütünün şiferi zadıdır, bunlardır hələlik. Kafel alınıb? Yox, kafel hələ alınmıyor. Kafelə, yəni, pul çatmadı, daha doğrusu. Bax, aldığınız, bugün aldığınız mala nə qədər pul ödəmişsiniz? Məhzəbələr cimdir, əmələr cimdir. Verərsən Emin qardaşa, Emin qardaş. Çeklərin hamısını yığarsan, sonda hamısını bir-bir hesablayarıq. Problem yoxdur ki. 435 manat budur. 142 manat da budur. Emin qardaş, cəmin hesablayarsan, sizə verilən pulu da hesablayarsan biz tərəfindən. Və xərclənən pulu da xahiş edirəm hesablayarsan ki, sonda biz izləyicilərimizə deyək ki, bildirək ki, bil belə vəsait gəldi, bil belə vəsait tikintiyə xərcləndi. İndi usta, zəhmət olmasa, zəhmət olmasa bir dənə keçək tikinti ilə bağlı sizə müəyyən göstərişlər verək. Ondan sonra və öz işinizə başlaya bilərsiniz. Bacı, bağışlayın, ahqamı yenə soyuna bilmədim. Krasovka olduğu üçün üzürlü sayarsınız yəqin ki. Deməli, usta, bax, ən çox bizi və izləyiciləri narahat edən, bax, gördüyünüz kimi, bu 2 kubik, yəni bu pəncərə başıdır. Bunları sökürsən, bax, bu 2 cərgə, söhbət bu 2 cərgədən gedir. Bəli, iqonlik. İqonlik indi pütöy almış olasan. Ay, yaşa, pütöy. İqonliki qəşə səliqə ilə qoyursan, bax, bura qədər sökürsən də, usta. Sökürsən. İqonliklə səliqəli hörürsünüz və bütün işlərinizə xahiş edirəm, usta, diqqətlə yanaşın. Çünki bu tikinti işidir. Bu, yəni, sabah 5 günlük, 10 günlük deyil. Bir də, deməli, beton kəmər gedəcək. Kəmər gedəcək, usta. Deməli, izləyicilərimiz, əziz qardaşlar, yazılmışdı ki, şərh bölməsində yazılmışdı bu pəncərə ilə bağlı. Bu yanı, bura kalidordur. Kalidordur. Bacı, bir dənə zəhmət olmasa gələ bilərdiniz bura. Deməli, mən Emin qardaşdan soruşdum, qeyd etdim ki, izləyicilərimiz qeyd edir ki, iki qapı, yəni olmasın da, bir qapı olsun ki, həmi xərc az olsun, həmi rahatçılıq olsun. Emin qardaş bizə qeyd etdi ki, əziz izləyicilər, deməli, bir dənə zəhmət olmasa, İki qapı ondan ötərdir ki, bir qapı ayaq yolu üçündür, bir qapı hamam üçün. Yəni, hamama ayaq yoluna girərkən suyun olmaması üçün, yəni təhlükəsizlik baxımından iki deməli, qapı qoyulub. Biri hamam üçün, biri isə ayaq yolu üçün. Və burada kalidor olacaq, burada isə bax, girişdə, deməli, kalidorun girişində plastik qapı olacaq. Yəqin ki, əziz izləyicilər, əlavə nəsə göstəriş olsa siz tərəfindən fikir bildirə bilərsiniz və biz də dərhal ustaların və Emin qardaşın nəzərinə çatdırıq. Usta, bir daha həm xahiş edirəm, həm tələb edirəm, izləyicilərin tələbidir. Tikinti ilə bağlı görülən işlərdə ciddi, deməli, yanaşırsınız, heç bir, deməli, nöqsana yol vermirsiniz. İnşallah. Bilmirsinizsə, eyib dəli. Başqa bir ustadan öyrənə bilərsiniz ki, yəni... Eyib, yəni bir şey yoxdur, götürəndə. Öyrənmək də eyib. Əlbəttə ki. Yəni, bu iradlar sizin xeyrinizədir, ziyanınıza deyil.
Ola bilsin ki, bugünlərimiz, izləyicilərimiz bax bu görülən işə fikir bildirməzdi. Necə deyim, göz yumardılar. Ancaq siz gələcəkdə başqa bir iş görsəniz, bu vəziyyətdə iş görərsiniz. Başqa şəxs tərəfindən sizə nöqsan tuturlar və işinizə mənfi rəy bildirirlər. Onun üçün də yox elə deyə, ona görə biraz almasan bir alındı. İndi pullar sökülən sök tök olacaq. Hay yaşa. 2 kubik. Sonra düzgün çıxacaq. 2 kubik sökülsün, iqolif boydan boya qoyulsun. Və necə deyirlər, beton başı da kəmər gedisin. Hə. İnşallah sabah yox bir gün yenə gələcəyəm, tikinti ilə bağlı gedən işləri çəkib izləyicilərimizin nəzərinə çatdıracağam. Əlavə nəsə bir sualınız? Xeyr, Allah canları sağ eləsin. Kimlə kömək eləyir? Allah onların canını sağ eləsin. Sizin usta. Sağ olsun. Allah köməkləri olsun ki, belə insanlara kömək edirlər. Allah razı olsun. Sağ olun. Oldu usta. Əliniz qolunuz var olsun, işinizə davam edin, işinizi məsuliyyətlə yanaşın inşallah. Çox sağ olun. Həmi, Azərbaycanımızın xeyirxah qəhrəman oğullarına bir evin qardaşımızın valideyni kimi, bir ata kimi. Həmsinə təşəkkür edirəm. Nə sözün var? Allah əvəzin versin, 1000 qat artır. Allah onların kömək olsun, Allah onların bütün problemlərini arz edirəm ki, tez həllini tapsın. Həllini tapsın, bəli. Allah köməkləri olsun. Çox sağ ol, Allah razı olsun. Emin qardaş, sonda nə ürək sözüm var izləyicilərimizə? Mən bir dənə o hamam tualetinə ayrı-ayrı olmalı bir dənə ayrılmış gətirdim. Buyur, buyur. Deməli, əziz qardaşlar, onu niyə ayrı-ayrı elədik? Mən divara əl tutacaq yeri vurduracaq, oradan tutub durmaq üçün, dayaq üçün divara vurulacaq. Onun üçün hamam daimi istifadə olduğuna görə yer su olur. Mən orada tutup duranda ayağım sürüşə bilər. Amma ayaq yolu, yani su olmur burada hər sən. Ona görə mən ayaq yolunu ayrıldım ki, divara əl tutacaq burlanda. Mən orada tutanda ayağım sürüşməsin. Çox başa düşdüm. Sırf əllə uyğun tikilir. Sırf yani əllə uyğun tikilir. Yəni orada lişində bir şey olmayacaq, tuvaletdə və yaxud hamamda, Emin oturacaq üstə olacaq hamamda. Bir tur, vəsio. Koridorumuzdakı yanı geyimlə ötəridək, paltarını çıxsa rahat geyinsin. Bizə kim ki kömək eləyir, Allah kömək eləsin. Xeyirxah insanların hamısını çox sağ olun deyirəm. Allah sizlərdən razı olsun. Allah canınıza can sağlığı versin. Qazancınızı artıq eləsin ki, bizə kömək durdunuz. Çox sağ olun. Allah razı olsun sizdən. Çox sağ olun, bacı. Allah çox sağ olun. Allah uzanınızı versin. Çox sağ olun. Allah canınıza can sağlığı versin. Sizin də onların da. Amin. Çox sağ olun. Allah kömək olsun. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Allah köməyiniz olsun. Allah balanı saxlasın. Xoşdur, halal xoşunuz olsun. Çünki bizə dəstək durur, Allah hüzurunu kömək olsun. Amin, amin. Sağ olun. Amin. Çox sağ olun. Sağ olun. Əziz izləyicilər, biz burdan dərhal kəndimizə yola düşürük. İlhamə anamızın həyətində, İlhamə anamızın evinin tikintisinə bağlı gedən işləri inşallah çəkib sizlərə göstərmək üçün. Hələlik olaraq sizlərdən və Emin qardaşımızdan, Emin qardaşımızın ailəsindən, Emin qardaşımızın ustalarından ayrılıq. İnşallah çəkilişimizi sona qədər izləsəniz, gedən işləri hər biriniz görüb şahid olacaqsınız. Videolarımıza da abunə olub və kanalımıza abunə olub və videolarımızı da bəyənməyi unutmayın. Sizlər bizim videoları bəyənsəniz, bizim kanalımıza abunə olsanız, biz Emin qardaş kimi köməyə ehtiyacı olan qardaşlarımıza daha çox kömək edə bilərik, daha çox şəxslərə biz dəstək ola bilərik. Onun üçün də sizlərdən dönə-dönə xahiş edirəm. Videolarımızı bəyənin, videolarımıza like qoyun, kanalımıza abunə olun, videolarımızı paylaşın ki, daha çox videomuz ictimailəşsin, daha çox insan tərəfindən baxılsın və daha çox insanlar tərəfindən maddi dəstəklər olsun. Biz də daha çox böyük, geniş işlərlə işlər görək. Sizlərin sayəsində, sizlərin dəstəyi nəticəsində. Emin qardaş, çox sağ olun. Allah razı olsun. Allah süfrənizi də açıq etsin. Bacı, həqiqətən də sizdən bir bacı kimi, qardaşınız kimi çox razılıq bildirirəm. Həmişə bizi xoş qarşılamışsınız, gülər üzündən qarşılamışsınız. Həmişə qarşımıza, süfrəmizə çay gətirmişsiniz. Allah həmişə süfrənizi bol etsin, həmişə var etsin. Sağ olun, qadan. Allah razı olsun. Allah razı olsun. Çox sağ ol, bacı. Bir dənə xahiş edirəm, bacı. Gələn, yəni alınan malların bekar olanda, vaxt olanda yazarsınız. Sonda biz izləyicilərimizə bildirək ki, Emin qardaşa neçə min manat yardım göndərilibdi və göndərilən yardımın miqdarında da biz hansı məbləğdə iş görmüşüz.
Xahiş edirəm, çox çox. Oldu Emin qardaş, çox sağ olun. Allah razı olsun. Allah razı olsun. Çox sağ olun. Allah min kərə razı olsun. Amin. Deməli, əziz izləyicilər, əziz qardaşlar, biz artıq bu gün ikinci dəfə İlhami anamızın həyətinə gəldik. Sizlərə birinci videomuzda qeyd etdik ki, İlhami anamızın həyətində gedən tikinti işi ilə bağlı sizlərə çəkiliş vasitəsilə məlumat verəcəyik. Gördüyünüz kimi, hal-hazırda simentimiz də gəlibdir. 25 kisə siment almışıq bu gün və sabah isə qumumuz gələcək. Sabah aldığımız qumun pulunu bu günlərim bizim Tovuz rayonunun Xatınlı kəndindən adını çəkilməsini istəməyən bir qardaş övladı Elman balamızın adından bizim hesabımıza 200 manat pul göndərdi. Qardaş bizlə danışdı, bizlə qumun maşınının qiymətini soruşdu. Biz də qardaşa qeyd etdik ki, 180 manatdır. Yəni, keçən dəfə də 180 manata almışdıq. Qardaş, deməli, bizim hesabımıza 200 manat pul göndərdi. Qeyd etdi ki, bir maşın qum alınsın, yerdə qalan 20 manatın, 10 manatını erişən qardaşın əməliyyatına, 10 manat isə Ruslan üçün verərsən. Və qardaş onu da qeyd etdi ki, İlhami ana, qardaşımız Elman balamızın atası onu da qeyd etdi ki, əgər qum görməzsə, ikinci maşınla pulunu göndərəcəm. Əgər quma ehtiyac olmasa, digər işlərə istifadə edərsən. Bir sözlə qardaş dedi, nə sıxıntınız, nə çətinliyiniz olsa, bizlə əlaqə saxlayın, biz sizə öz köməkliyimizi göndərəcək. Niyamədin bala, Elman balamıza bir salamını çatdır. Salam, sağ olun, çox sağ olun, Allah köməkdə sağ olun, Allah razı versin, Allah canını sağ olsun, Allah sizinizdə olsun, sağ olun, çox sağ olun. Varım. Allah razı olsun. İlhami ana, nəsə bir sözün var? İlhami balanın canını sağ eləsin, atasının gözünə çıraq eləsin, nə arzular Allah yerinə etsin. Amin inşallah. Sənin də Allah canını sağ eləsin, ruzunu özünə Allah başınızdan çəksin, atan rəhmət ayırsın. Allah köməyində dursun, qadan alın. Əziz izləyicilər, artıq Əsəd ustamız iş başındadır. Qeyd etmişdim ki, bu günlərim Əsəd ustamız artıq evimizin tirlərini düzəcək. Hal-hazırda ustamız iş başındadır. Usta, salam, yorulmayasınız. Əlin qolun var olsun. Sağ olun. İş nətər gedir? Yaxşı. Materiallə bağlı bir sıxıntı, bir çətinlik. Narazılıq yoxdur? Yox. Nurlan, necə oldu? Çıldı. Nurlan! Bənə zəhmət olmasa. Deməli, bax Nurlan. Biz izləyicimiz tərəfindən şərh bölməsində yazılıbdır ki, Nurlan qardaşdan xahiş elə mənim adımla. Badvalda olan bütün köhnə kürüş taxtaları hamısını çıxarır. Yığsın bir tərəfə, kənara yığsın ki, yanacaq kimi istifadə edilsin. Bax, o izləyiciyə nə ürəksəzin var? O izləyə Allah canını sağ eləsin, Allah qazancın boy eləsin, Allah hamısının arzusuna yeridilsin. Zətən mənim arzuma yetirdilər, onlar da Allah ondan razı olsun. İnşallah, inşallah. Sağ olun, Allah cəzadan bu. Sağ ol, sağ olun. Niyamət deyin, bax bugün də bananı alıb gətirə bilmədim, yenə yaddan çıxdı. Axırda taleyən mənə döyəcək. Dünəndən almalı idim, sadəcə orada yadıma düşmür. İnşallah ya, alaram. Allah razı olsun. Deməli, əziz izləyicilər, sabahki çəkilişimizdə inşallah İlhami anamızın evini aldığımız simentin və Əsəd ustamıza verəcəyimiz pulu inşallah sabahki videomuzda hesabatda inşallah çıxacağam. Əziz izləyicilər, əziz qardaşlar, bu günə olan ikinci videomuzu da mən yekunlaşdırıram. İnşallah sabah yenə sizlərlə Azərbaycan qəhrəman xeyirxalq insanlarının göndərdiyi maddi yardımları sizlərin nəzərinə çatdıracaq və görülən işləri aldığımız tikinti materiallarına bağlı geniş məlumat verəcək. Hələlik olaraq sabaha kimi sizlərdən ayrılıq. İnşallah sabah yenə sizlərlə çəkiliş vasitəsilə bir yerdə olacaq. Siment ver biraz ona qədər. Simentin artı, simenti az olun. Bir çalış gəzdir. Anırlar.